Senle danışırsan. Tural zengelenmişti. Sen gel hadi. Ne derdi? Dedi apar kaytar. Uşağların pulunda ihtiyacı yoktu. Necə ihtiyacı yoktu? Biz əməliyyat üçün vacib deyordu. Bala kişi bilmirəm de, bilmirəm. Dedi, lazım değil, başka iş ne demedi. Belki de daha istemedi, malcı olmak. Ben bilmirəm. Banu, Banu sen... Sen sakitleş, bir de gözünü ele al. Bak, bu pullar sende kalsın. Tural'ın demeyiyle hiç ne değişmir. Biz onu dilə tutarıq, yaxşı? Mənə dilə tutursuz uşağı. Dilə tutmağa ihtiyac yoxdur. Çox sağ olun, ama pullara da ihtiyac yoxdur. Tural. Niyə axı belə eləyirsən? Sən deyildin, pesimist olmayacağım deyə. Nə oldu deyə birdən-birə? Qaqa, hər şey yaxşı deyə, narahat olma. Bundan sonra lap əhli olacaq. Tural, heç nə demirsən, nə qorxudursan sən bizi? Ayda, yazıq Tural. Yaxşı bir şey olan kimi hamımız qorxuruz sizə. Uşaqlar, dövlət mənim əməliyyat və müalicə xərclərimi öz üzərinə götürüb. Mən də fikirləşdim ki, sizin yığdığınız pula da ehtiyac yoxdur. Da çox sağ olun. Şükür sənə Allah, ürəyimizi partlatmışdı. Yaxşı oldu. Tural. Ay Allah, ay Allah, zor oldu ya. Oğul sənə, oğul, oğul, oğul sənə. Mən də bugün zəng elədilər uşaqlar. Zəng edib dedilər ki, kimsə mənim adımdan məktub yazıb dövlətə. Onlar da sağ olsunlar, hər şeyi öz boyunlarına götürüblər. Mama dedi ki, amma mən yazmamışam. Mənə də maraqlıdır ki, kim yazıb? Mən yazmışam. Mən bilirdim də. Mən bilirdim ki, mən gələcəyi, mən inanırdım. Mən doğrudan inanırdım. Aydan, sənə nə deyim Aydan? Aydan, Banu alındı. Çox sağ ol Aydan. Aydan. Oxuduğun kitablar halal olsun sənə. Maladez. Bəs yaxşı, mən də kitab oxurum, mənə niyə ağlıma gəlmir? Havadan deyir, işləmir, deyir, paslanır, paslanır. Əsas odur ki, yaxşı oldu. Yaxşı oldu, ya. Yasemen. Yasemen. Boşta yatıp kaldım. Bu kulüklar nerede? Alo. Banu, sən evə gəlmisən? Bəs bu kuluklar hardandır? İnci? Nə vaxt? Yaxşı, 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 yaxşı. İnci gəlib. İnci mənə sürpriz eləmək istəyib.
Görünür ki, biz ona sürpriz eləmişik. Məstan, ay Məstan, bunlar da qoyaq yerinə gedək, hə? Məstan, Pakistan darağı bizim üçün, bəyəxtdan zəng edir. Deyirəm, imkan ver, iş görək də. Mırtdaşıram ona, deyirəm ki, bəlkə qız qayıtla getdim istirahətə. Görüm, nə rəqsə verir də, qayıt belə, elə şey yoxdur, Rüstəm, mən də sizlə gedirəm. Pakistan imkan verilmir ki, bir dəfə gedək, biz əl arabada baş-başa istirahət edir. Qız qayıt. İstəmədin? Deyirəm ki, Pakistan deyir ki, mən də sizlə gedirəm istirahətə. Hə? Kim? Hara gedir? Şeydə, Pakistan da dedir ki, mən də sizlə istirahətə gedirəm. Daşıram ona bayaqdan, deyirəm ki, tətilə gedir. Hə, lap yaxşı, qoy geçsin də. Bir də mənə bax. Sən canə oğlum. Hə? Xəstələnməmsən? Bəlkə məktubda pis nəsə xəbər zədə oxumusam? Yox, elə bir şey yoxdur, işimlə bağlıdır. Ha, dedim, ola bilər də, nəsə pis xəbər zədə oxu gələrsən. Məstan, birdən nənəmələr ha. Yox, Rüstəm, elə bir şey yoxdur. Fikrim sadəcə başqa yerdə idi, narahat olma. Gəl, gedək dəyə bənə olur. 100%. Yaxşı gəl. Gözə, başa hükmətimi, yəni, bu sözü necə deyə bilərsən, axsan, nətə yəni ayrılaq? İstəmirsən ayrılaq, nəsə? İnandırmırsən, mənim ayrılıq sözündən zəhləm gedir. Ülvünün murad sözündən, gözərin diyeta sözündən zəhləsi getdiyin kimi, mənim də ayrılıq sözündən zəhləm gedir. Yəni, heç bir qızdan ayrıla bilmədiyim üçün adama şor göz deyirlər. Deməli, sən şor gözsən? Deyirlər də, mənim sözümdə heç duz yoxdur, onda qalmışıq gözümdə olacaq. Nüsrət, düzündür. Mənə xəyanət edirsən, aldadırsan məni. Nə xəyanəti? Nüsrət başqası kimi küzü döyürək, ağlı ona buna vermə. Xəyanət. Yəni, hansı qrupda satqınlıq edibsən, hə? Kim deyib? Elə kim deyəcək, qrupda kinə satdım bədə, bir gözəldi, bir də nurdu. Yox, Nüsrət, mənə heç kim heç nə deməyib. İntuisiya mənə deyir ki, Nüsrət səni aldadır. İndi sən mənə qoyub interesə inansan, interesə qalsa onda mənə deyirəm ki, göyçək səni aldadır. Hə, balam. Hə, buralardayım, ey balam. Gələcəm, gələcəm. Oldu, balam. Balam? Nusrət, sən mənə xəyanət edirsən. Balam kimdir? Yox, nə xəyanət, bu qız deyir ya, ki, ata baladır. Bu saadı uzundur, mən buna qısaca balam deyirəm. Atamla zəhləm gedirəm. Nusrət, belə də bilirdim. Bilərsən, Nüsrət aldatmaq və deməkdir. Göyçək, gözəl. Məzərənsə uşaqlar, bala kişi hara, belə işlər hara. Baş düşmədim, nə olub ki, bala kişi? O da özünə görə oğlandı da. İndi sən bizə inanmadın da, hə? Əslində, biz də inanmırdıq, amma gözümüzlə gördük. Ciddisiz uşaqlar. Yazmağından bala kişi yoxşamı da axı. Ayda! Səyid də ona görə mən ağzına gələn dedi də. Ay, sağ ol. Deyirəm də 100% bala kişi də. Ha, brad, mən bilmədiyim şey heç vaxt danışmıram.
inanmazdım ya, bala kişi. Ayda, hele yaxşı ki özüm blok atıb. Sen ne? Ya. Aa, çıxardıb ki mənə blokdan? De ola, dözmüyüm de sensiz diye. Mahir gici deme. Yaxşı oldu elə çıxartmağı. Yazaram ki, anormal şəkillərə görə üzr istəyirəm. Deyərəm ki, day danışmayaq. Day, neyiniyim bundan artıq? Nə olub əsənə, sən de heç kimi bəyənmirsən. Gül kimi oğlandı da. Nurlan, gicləmə də. Bağlayın bu söhbəti. Daha özün bilərsən. Bizdən demək. Düz demirəm, bizdən demək. Hanı qaçdıq mən? Yəni bizdən demək. Bunlara hazır olmalıydım önce. Niye onlar bir yerde görmeye seni bu kadar tersir elendi? Sen değildin Murat Ayaz'da kapmayacağım diye. Of, Yasemin'in orada ne işi var idi axı? Murat bunlara ne cezası verir? İnci, burada niye inirsen? Hiç, buradan geçirdim. Oturmak istedim. Ve senin? Ben, değil mi, ben burada yakın yaşıyorum. Her akşam da çıkıp parkta gezirim. İstiyorsan gel gideyim bize. Yok, çok sağ ol. Biraz eve gideceğim. İnci. Sen deyəsən yaxşı deyilsən ha. İnci. Bax, İnci. Ürəyindən keçənləri mənə danışa bilərsən. Bəlkə nəsə köməyim dəyər sənə. Bax, axı ağlayırsan. Nə olur? Murad. Murad müəllimlə problemim var. Yasa benden bir oğlu var. Yasemen Melime'den oğlu var. Sen ne tanışırsan sen? Yasemen'den Murat'ın bir oğlu var. Onlar evli olurlar. Uşağın adı da yazdı. Təsəvvür eləyə bilirəm, sən nə günə düşmüsən. Ona görə də sən beləsən. Yox, mən bunu bilirdim. Mədə qəbul eləmişdim. Bilirsən, Aydan. Murat bana söz vermiştik ya. Bir de çok yersin buna kaydırmayacak. Hamşı ben seveceğim. Hatta ben onun oğluyla dostlaşmıştım böyle. Senin nece böyle yüreğin var. Sen bilirsen herkes bunu elemez. Bəs qəbul eləmişsən, niyə beləsən onda? Bugün Murad gilə getdim. Gördüm ki, Murad divanda yatıb. Ayazdan dizlərini yatmışdı. Ama Yasemin de oradaydı. Aydan Esra ile tablosu.
İkinci bir hadisə baş verəndə sən ona pis tərəfdən yanaşma. Bax, fikirləş. Onlar uşaqla oynayıblar, yorulublar. Özlərin də xəbəri olmayıb yuxuya gediblər. Bilmirəm, Ayda. Bilmirəm. Nə hiss edəcəyimi, nə fikirləşəcəyimi, necə reaksiya verəcəyimi bilmirəm. Sən Murad müəllimdən danışmamış, heç bir qərar vermə. Mən inanmıram, Murad müəllim sənə yalan deməz, sənə qarşı belə hərəkət eləməz. Aydan, çox sağ ol mənə qulaq asdın. Səndən danışma hamına yaxşı gəldi. Amma səndən bir şey xahiş edəcəm. Bunu öz aramızda qalsın da olar. Heç kim bilməz. Ona söz deyince. Məndən bu söz, bu mövzu çıxmayacaq. Narahat olma. Amma sən də nə vaxt danışmaq istəsən, pis olsan, mən sən yanındayım. Yaxşı? Sən pis olma, hər şey yaxşı olacaq. Özvü ələ al. Gör, Nüsrətə görə özvü nə vəziyyətə salırsan, ə? Nüsrətin mənə xəyanət eləməyi bir yana, Göycəyin yanında bir abur oldu, ə? Yəni, bu Gözəl, Göycəy, bunların ikisi sən deyilsən. Başqa qız da var, mən niyə bilmirəm? Hə, Afaq, sən deyəndir. Sən də yadında saxla ki, indiki vəziyyətdə sən hələ Nüsrətdən üstünsən, başa düşürsən. Çünki o bilmir ki, sən onu allatmışsan, ələ salmışsan. Onu necə sevdiyimi də bilmir. Malım, pətəyim, dilin, can ha, gözəl, can. Can, deyirəm, topuşların sevgisi böyük olur, ya, gözəl. Burası hələ daha başa düşmür, da bunu, gözümə. Ay, Tombi, bu qız qayt mərmə sənə də başa düşmür, hə? İnanılsan, imdanda yazdığım heç nəyi başa düşmürük. Bizim dərdimiz birdir, bir. Mən imtihanda heç nə yaza bilmirəm, bax, yazıq müəlliməm nə inəsin? Yəqin sən də müəlliməni düzəməli sevmirsən də, ona görə başa düşmür. Üstəm. Mən başa düşmədim. Sən uşaqlara bizdən danışırdın. Mən qələt eləyərəm, mənim məstanım. Qələt eləyərəm. Mən nabura səni orada tərifləyirdim. Dedim, mənim məstanım ən qəşək, ən gözəl, ən savadlı işini bilən qadınlardan biridir. Üstən gedə örgəm. Doğrudan elə fikirləşirsən. Sən mənə inanmırsan. Mən səni bir gün görməsəm, ölərəm, məhv olaram. Üstəm. Qısa ayrılığa da dözmərsən heç vaxt. Çox səndən artıq təzə xahiş edirəm. Bir də o söhbəti açmadı, o qısa ayrılıq zad xahiş edirəm. Mən sənin dərsdən çıxmağın səbəbindən gözləyən insanım, başa düşürsən. Gülürsünüz, buynuzum çıxı. Sənin buynuzun var, bizim xəbərimiz yox imiş. Ay, səni qoç, qoç. İki de, iki. Yaxşı gəlir. Bizi bağışlayın. Balaş, incimə ama... Sirri başlıq səbnəyə. Amma bu dəfə satqın mən deyiləm, bil. Nə giz-giz danışırsınız siz? O giz-giz deyəndə ki, səbnəyə dedik ki, mesaj yazan sənsən də.
yaxşı, utanma, hər şeyi bilirik. Sizin başınız xarabdır, mən hara, sən bir şara. Bu, əslində, əvvəl biz deyilə fikirləşdik, amma sonra dedik ki, Burad, bu könül məsələsidir, yəni, nə bilim. Hələ yaxşı, boynu var. Ayıb olsun sizə. Nə olur, bu? Ayıb olsun, buna da bir şey demək olmaq. Nədir zor olmuş? Nədir, zəkiş balaya? Burad, şəxsi söhbətdir, yəni özü məsləhət bilər deyər. Yoxsa yox, inciməyin. Allah, yəqin qoymuşsa sadaşı var. Ay, yox, uşağın xətrinə dəymişsinizsə, özür istəyin. Onun şotuna keçdiniz, hamımız imtihanına. Olmaz ki, Pərviz, sən də. Sən də deyəndə ki, ancaq müdrik insanlar günahı olmadığı halda özür istəyər. Bravo, bravo. Sən əməl başlı birinci kursun axırında müdrikləşmirsən, ha? İnanırsan, dördüncü kursa kitabzat da yazarsan sən. Mütləq. Səbiş, sən bir dəqiq olar. Yox. Bilirəm, sənə qarşı səhv eləmişəm. Böyük qələt eləmişəm. Səhv, mənə qarşı səhv eləyəndə heç belə danışmırsan. Heç nə işitmək istəmirəm, Səyid. İşinlə məşğul ol. Səbiş, nə desən haqqım var. Bir söhbət var idi, onu səhv başa düşmüşdüm da. Sonra düzünü öyrəndim. Utanıram, sənin yanında. Bağışla da mən. Can, Səbiş, yazıqdır, bağışla da nə olar? Sən qarışma, Afaq. Can, Səyid, can. Başa düşürəm, mən də sənin gündəyəm. Göyçək də mənə inanmır. Allah. Axır o göyçək də sənin maymaq sifəti utanıdı, hə? Hələ, sən danışmayıb, mən gələ Nisay göyçəklə görüşdüm. İndi sən heç rəngi bizə tanımış, kimlə rəngdəsən? Bəli, baxıq. Nisi? Göyçək alatmışsan, hə? Nəsə, mənə görə qanımızı da qaratmayın, lazım deyil. Amma o birinci qardaşım, həyatda hər şeyi pulundan almaq olmaz. Oh, sağ ol, Nisi. Sən nə vaxtdan filosof oldun, hə? Düz deyirəm də, bravat. Həyatda hər şey pulunu almaq olmaz. Misal üçün, dinozavrı pulunu almaq olmaz. Ha, buna bax, kişinin adını çəkən kim gəldi? Diyonu, sən bu kişinin adını nə vaxt çəkdin? Mən demədim dinozavrı. Sakin! Ay, məlim, burada da. Məlim, xətrinizə dəyməsin, amma burada bir dənə Tom Bikin sözü keçir, bəs sağ olun. Hə, para bey Şaman, hələ tətilə çıxmamısınız. Öz də yadında saxla, hər yerdə mənim sözüm keçir. Ağla da, hə? Bir də elə bilmək olmaz, siz birinci kursu bitirəcəksiniz yoxsa yox. Bütün qrup kəslə də bilər, aranızda kursda qalanlar da ola bilər, bildiniz? Ay, məlim, biz niyə qorxuzursuz? Hə, bazar sumqası. Sakin, mən sizi qorxuzmuram. Əvvəlcədən xəbərdarlıq edirəm ki, biləsiz. Qorxuzmayı bəsdən çıxdırır mənim ki. Bazar sunqası niyə? Mən niyə bazar qorxuzmayı? Salam, qız qayt mərmə. Gecəsiz. Çox sağ olun, Fikrət mərmə. Mən də səhərdən sizi axtarıram. Bilirsiniz də, nə söhbətdir? Fikrət mərmə, olar biz bu məsələni burada danışmayaq? Bir dəqiqə, problem yoxdur. İcazə verəm, danışın burada. Əvvəla. Sən qarışma. Rüstəm, uşaqların yanında mən işlə bağlı olan məsələləri danışmaq istəmirəm də. Biz keçək qırağa. Zalim bu, zalim. Tatra təkər noxşuyur, hə? Hə, para beyin. Deyəsən, sən hələ ağıllanmamısın, hə? Diz atır, hə? Para beyin. Səbiş, Nüsrətdən əsimiz gəlib, deyir ki, görüşək axşam 100% bu səfər ayrılmaq istəyəcək, bəlkə getməyim mənə görüşə. Xəstəsən, sənə elə şey yoxdur. Özü onun yanında alçalmış kimi aparma, bildin? Qorxmuş alçalmış kimi aparma özü. Yaz ki, gəlirəm. Elə yazım. Yaz. Yazıram, ha.
Bütün dostlarım tətildədir. Bəs biz getməyəcəyik tətilə. Dedim axı balam. İşin bitsin, biz də gələcəyik nənən gələ. Atam da bizlə gələcək. Yox. İkimiz gedəcəyik. Niyə? Bizim uşaqlar anası ilə, atası ilə gedirlər tətilə. Biz danışmışdıq axı bu barədə. Hı? Sən mənə heç nə deməmsən. Niyə atamla bir evdə qalmamısınız? O da mənə də rahat olardı, sizə də. Hərdən hələ olur ki, biz də istədiyimiz kimi olmur. Bildim, ana. Biz adamlar qoymursunuz bir yerdə yaşayasınız. Həyatda hər şey istədiyimiz kimi olmur axı. Hərdən elə olur ki... Ana, bax, kərpələng. Alarsan. Yaxşı. Görsəm alarım. Yox, ana, indi işləyirəm, indi al. Bizi birləşdirən dəniz. Həm də mənə dostlarımdan ayıran dəniz. Turo, biz danışdıq səndən, pesimiz şeylərlə danışmayacaq. Hə? Söz vermişdin sən mənə. Bir sənə fikirləşirəm, babam. Mən elə bilirdim ki, keçən yay həyatımın ən çətin yayı oldu. Dostlarımı itirdim. Çox əziyyət çəkdim, nə deyim, yalnızsın da yanımda olmasam da. Fikirləşirdim ki, hamısı arxada qaldı. Amma yenə ya, yenə imtihan. Mərhaba. Biz yenə hamısı ötəsindən gələcək. Yaxşı, biz ötəsindən gələcək. Zarafa sizi dərsində nə fikirləşirəmiz? İlin sonu toyumuz olacaq, evlənəcəyik, dəvətnamə də yazmışdı, uşaqlar toyumuza gələcəkdi. İndi mələt hazırlaşır. Mən indi də toy istəyirəm əslində. O sən sənə əməliyyatı bəhanə edib toydan qaçın. Mən bəhanə edirəm, hə? Eləmə! Mən bəhanə edirəm, hə? Yaxşı da ya, qoy əməliyyatdan çıxın. Hamısının əvəzini çıxacaq, darıqma. Bacarsan indi çıx. Sən dəlisən, ya. Sən doğrudan hər şeyə göz yumurum, mən evlənmək istəyirəm, babam. Sən doğrudan mənə inanmırsan, tamam? Doğrudan inanmırsan sən mənə. İnanıram bana, inanıram. Bacarsan gel dalınca. Tural! Neyinirsin? Bacarsan sen de gel, gel! Deli. Həmişə belə var gücümlə qışqırmaq istəmişəm. Mən Banunu sevirəm! Tural! Mən də həmişə demək istəmişəm. Mən Turalı sevirəm! Thank you.
Dedim, başka yere desem gelmezsen ona göre özüm geldim buraya. Niye gelmiyorum ki? İnsan benden küsmem zaten. Yo, niye küsmeli ya? Ha, bilirim niye diyorsun. Sizi bir yerde gördüm. İnce, inan ki benim haberim olmayıp, ben ne vakit yukarı aparıp uşağı dizim üstünde yatıp, Yasemin... Necə yatıb, heç nədən xəbərim olmayıb. Başa düşürəm. Mən də başa düşürəm ki, sən necə pis olmuşsan. Gizlətməyəcəm, Murad. Əslində, biraz pis oldum. Biraz deyil, çox pis oldum. Amma bilirsən, Murad, mən Ayazı biraz özümə oxşadım. O da mənim kimi atasızdır. Onu atasız qoymağa nə sənin, nə də mənim haqqım var. İnci... Qulaq. İndi sən ən böyük vəzifən öhdəliyin atalıqdır. Ayaza tərbiyə vermək, onun yanında olmaq sənin ən böyük borcundur. Belə bir deyim var. Deyirlər ki, uşaqlarınızın göz yaşını qoruyun ki, qəbrinizin başında tökə bilsinlər. Düz. Murad. Sən mənim sevgilim olmaqdan əvvəl bir atasın. Mən də sən belə qəbul eləmişəm. Mənim ağıllı və gözəl incim. Gəl sən əndi. Nəyə götürmürsən? Hə, Yasəmin. Nə çərp elə? Hə, yaxşı, yaxşı. Ayaza dinən harada görsəm alacağım, narahat olmasın. Yaxşı. Deməli, sən məndən küsməmsənsə, biz gedib bulvarı gəzə bilərik. Gedək. Nə sifariş verəcəksin? Heç nə, mən diyetadayım. Hə, yaxşı da, sən diyet ala bilirəm. Ürəkli ol, gözəl, narahat olma. Gözəl? Göyçəyəm, mən? Yox, adımı demirəm. Deyirəm, gözəl görsənsən, yəni gözəlsən. Hə. Bu da sənə deyəm. Bunlar nədir? Nədir? Paltarlarımı tanımadın, ha? Qrup yoldaşım gözəl. Fikrət mənim nə deyirdi sənə? Heç nə, imtihanlarla bağlıydı, sən bilməzsən. Bu, niyə bilmir? Uşağım məktəbdə oxuyub imtihan verib, hə? Verib. Sonra instituta 5 il dalbadal imtihan verib, Neynəsin ki, indi sənin kimi müəllimlərə rast gəlib, hə? Pakizə xanım, heç bir müəllim test imtihanından abituriyenti kəsə bilməz. Əgər kəsilibsə, deməli, zəif oxuyub. Sən nə demək istəyirsən, hə? Yəni ki, mənim oğlum savadsızdır, hə? Bir dəqiqə. Bir dəqiqə, sizdən artdırıcə xahiş edirəm. Bir də burada gəlin qaynama davası açmayın. Çox xahiş edirəm. Getmədən sən ara gəyirsən, hə? Amma görsən, küsdü getdi. Qayıtdın, ha? Yox, çantam burada qalmışdı. Mənim işim var. Küsdü
çıktı getti. Rüstem, muğayet ola, arvadın kaçır gedir ha, muğayet ol. Vay Səbiş, Səbiş deyəndə gedirsən, bir sözüm var axı. Məncə sözə ehtiyac yoxdur. El eləyək ki, göy heç birimiz heç nə bilmirik, yaxşı? Mən bilirəm, özə düzüm bilirəm. Bala kişi, başa düşür, bizdə alınmaz. Başa düşürsən, sən nə, mən? Səbiş, dilotu yemirsən, bir dəqiqə deyəndə söz deyirəm axı. Hamısını eləyən o Mahirlə Nurlan var, tripaşla yekəbaş. Onlar sənə aldadıblar, səhv məlumat veriblər. Mən sənin heç vaxt yazışmamışam. Ay, sağ ol. İndi özümüzü elə aparaq ki, göy yazışmamışıq, hə? Səbiş, sən sənə deyim, sən kimlə yazışmışsan? Doğrudan? Hə. Kim? Sənlə yazışan da, sənə gül göndərən də bizim Səiddir. Mahir, deyəcəksən bu kişi balanın neynə xəttinə dəymişsən? Mən deyərdim, amma sonra deyəcəksiniz ki, satqındır. Ona görə demirəm, nəyəşmirəm. Məncə, deyə, onun sadın çıxıb. Yəni. Bilməm, qardaş, mən nə demişsiniz? Nə demişsiniz, elə hiç mənlə danışmır. İndi haradadır ki? Buralardadır, de bəyək. Uşaqlar, görün, burada nə tapmışam? Belə təəccüblənirsənsə, deyən nəsə maraqlı bir şey tapmışsın. İnstagrama bir dən baxın, görün Yasəmən müəlliməni nəyə taq eləyiblər? Nəyə? Yasəmən müəllimənin qrup yoldaşı, gəb Yasəmən müəllimi ilə oğlunla bulvarda şəkil çəkdirib. Yasəmən müəllimənin uşağı var ki? Ay bala, şok bu deyil, şok bir sən nədir? Şok burada yazılan şərhdir. Bir sən nə yazıb var? Yazıb ki, qrup yoldaşlarım, Yasəmənlə Muradın oğlu böyüyü burada birinci sınıfı qutarır. Məzələnsiz, Murad müəllim, bizim Murad müəllim. Onların uşaqları var idi ki, başa düşmədim. İndi özünü necə hiss edirsən? Sən yanındayamsa, deməli yaxşı. Bax, belə bir deyim, belə bir fikir var. Deyirlər, əgər iki sevgili bir-birlərindən küsürlərsə, üstündən bir gün keçməmiş barışırlarsa və nəyin üstündə küsdüklərini xatırlamırlarsa və yalnız və yalnız xoş şeylər xatırlayırlarsa, bu sevgidir. Amma deyim ki, buna sklerozluq da deyirlər. Maraqlıdır. Bəs bizdə sevgidir yoxsa skleroz? Yoxlaya bilərik də. Məsələn, biz ilk dəfə harada tanış olmuş? Biz? Taksidə. Düz. Onda nədir sevgi? Sağ olun, əməliyyat qabağı mənlə görüşüb danışmaq üçün hazırlıq deyildir. Əməliyyat qabağı həyəcanının rahatlığını başa düşürəm, Tural. Yəqin ki, sualların olacaq. Hə, doktor, bir sualım var. Amma istəyirəm ki, mən hər şey düzməm üzmə deyəsiz.
ki, onsuz da her şeye hazıran bilirsiniz de. Hiç yerde kaçan değilim, ameliyattan buralardayım. Buyur Tural, ne sualın varsa ver. Doktor, ben ameliyattan sağ çıkmak şansım ne kadar? Doktor, siz bana söz veririz daha. Kısa konkret cevap istedim. Ne gizledim Tural? Çok riskli ameliyat. Bəs sağ kalmak şansım necə faizdir? Her şey Allah'ın elindedir. Ama konkret faiz bilmek istiyorsan 10% artık diye bilmirəm.